xeyir verir. Niye? Sevmirəm heç elə şeyləri, mən elə şey, necə deyim elə. Xoşuma gəlmir. Şübhədən ki, qızın bütün xarakteri, ümumiyyətlə, hər bir insanın cəhətləri, hər şey yüksək səviyyədədir, sadəcə siqara çəkəcək. Yox, qardaş, mən yəni biz necə uşaqlıqda mən belə şeydir ki, yox. Yəni, sıra alanda siqara çəkmək ayıbdır da, belə çək. Hə, belə qızlar mən... Biz sən necə oturaram, danışaram, aile yox. Siqeyi çəkən normal haldır, təbii bir şeydir, siqeyi çəkir sadəcə. Mən pis baxmıram şəxsinə qadınların siqeyi çəkməyini. Çünki bizim baş şəhərində 90% qadınlar siqeyi çəkir, kişilərdən çox deyən. Normal baxsın, belə deyək də, evləndiyiniz qız 2 ildən sonra artıq evə gəlib görsəz ki, siqaret çəkir, külqabını qoyub qabağına siqaret dəndir. Ne eləyəsiniz? Ne eləyərəm? Yəni... Qaq, o vərdişdir, təbii vərdişdir. Mən də vərdiş eləmişəm. Mən onu desəm də çəkmək, yeyib o qırağda çəkəcək. Yəni, mən onu bir söz deyəmirəm. Mən düşünmürəm ki, siqaret çəkən bir xanım gələcəkdə öz övladına yaxşı bir tərbiyə verə bilər. Amma bu vərdişdir. Yəni, necə düşünürsən, orada pis nə var ki? Bu vərdişdir, bu vərdişin də başlanğıcı var da. Düşünürsən ki, pis şeylərdən başlayıb da? Xeyr, ailə qurmaz. Niyə? Nə bilim, deyədiyim də milli mentalitetimizə də uyğun deyil, həm də ki, nə bilim, bilmirəm. Amma ailə qurmazdır. Düşünürsən ki, ilk olaraq ailə razı olmaz. Ailəm bir kən, yəni mən özüm də buna qəti, yəni qərarımdır ki, yox da, ola bilmir məsələ bir şey. Oğlunuz və ya qardaşınız siqaret çəkin, qızla evlənmək istəyirsə, razılaşarsınız? Valla, o mənim oğlumun öz seçimidir, mən onun seçiminə hörmətlə yanaşaram. Ancaq sadəcə başa salaram ki, belədir. O xanım qızımızı da başa salaram müəyyən qədər ki, yəni bu... Nəyin ki, kişi orqanizminə, qadın orqanizminə ümumiyyətlə ziyandır. Yəni, çünki bu sabah gələcəkdə ana olacaq və onun qanına keçir axı onun siqaretin, necə deyim, yəni onun qanına işləyir. Ona görə də o uşaq da o cür doğula bilər. Belə, ancaq ki, mən yenə deyirəm, oğlumun seçimi əgər olarsa, oğlum, mən də ona hörmətlə yanaşaram. Ancaq ki, yəni pisdir siqaret çəkmək, çünki qadının siqaret çəkmək ümumiyyətlə pisdir. Yox, ümumiyyətlə siqaret çəkən qızlara pis baxıram. Niyə? Çünki siqaret qıza aid olan bir şey deyil, qıza xas bir şey deyil. Belə deyək də, dünyada təxminən 6-7 milyard insan var, bu 1 milyard qızı siqaret çəkirsən, təxminən. O çəkənlər özləri bilər, prosto mən şəxsən pis baxıram, öz şəxsi fikrim, minən yan budur. Əgər mən sabran insan arasında çəkirsə, qurardım. Niyə bəs belə? Bunda da mənim varırda, varırda onda. Xeyr, heç var. Niyə? Tipim deyil də. Çəkib sonra təl gitsən. Xeyr, ən azı çəkibsə qalıb da onun canında. Məncə insan öz hörmət eləyirsə siqaret çəkməməlidir. Siqaret çox pis vərdişdir, özü də qadınsın. Qadın siqaret çəkməməlidir. Çünki ana olacaq, bu onun uşağına da ziyandır. Yox, mən siqaret çəkən qadınla evlənmərəm. Özün siqaret çəkirsən? Xeyr. Ümumiyyətlə, tanışlardan, qardaşı, qohumlardan? Yax, qohumlardan. Çəkirlər, prosto ki, pis baxıram mən siqaretə. Xeyr. Niyə? Oğlanlara məncə daha məxsus olan şeydir, yəni siqaret çəkmək. Amma yəni, qızlara... Məsəncə, evləndiniz onun bütün insanlıq evliyyətləri, hər şey səhvəyəni baxıram. Yəni, insan deyilsə, sadəcə vərdişdir. Vərdişin təqiqdəmək olar, hər şey bir vərdişindir sən var. Sən insan elə bir məxluqdur ki, hər şey yəni istəyirsən bacara bilər yəni. Düşünmə olar ki, sən cəmiyyət sənə pis baxar deyə, ailə razı olmaz deyə sən bir razılaşmarsın. Və ya öz seçimidir? Həm öz seçimidir, həm də məncə də yaxşı baxmazlar. Mən belə normalda heç yaxşı görmürəm ki, qadını siqaret çəkmək. Heç özümə yəni siqaret çəkən deyiləm. Baxanlar mı yəni?